Hava necə olacaq? Bu gün necə dəyişəcək? Növbəti belə deyək, ayın ilk günlər necə bizi hava yola salacaq? Bununla bağlı da hava bələdçimiz Nuranə bizə bəhs eləyəcək. Nuranə, buyurun. Siz də mediativ vəziyyətdəsiz deyəsən. Xoş gördük sizi. Mən bugün havadan nə danışım? O qədər sözüm var ki, deməli, bugün hava çox qəribədir. Nəyə görə qəribədir? Çünki digər həftəyə, hətta həftələrə nəzər saldıqda bugün Bakı ən sakit gününü keçirir. Nəinki Bakı, bölgələr də ən sakit gününü keçirəcək. Maraqlı bir xəbər deyim sizə. Bugün heç bir bölgədə nə yağış var, nə leysan var, hətta dolu belə yoxdur. Yəni, dağlıq və dağətəyə ərazilərdə, yüksək dağlıq ərazilərdə həmişə havanın temperaturu isti olsa belə dolu mütləq olurdu. Amma bugün dolu da yoxdur. Amma nə var onlar haqqında? İndi məlumat verim. Deməli, bugün Bakı və Abşeron yarımadasında havanın temperaturu ən çox 27 dərəcəyə qədər isti olacaq. İlk olaraq şimal-qərb küləyə əsəcək ki, hal-hazırda o küləy əsir. Günün ikinci yarısından artıq canub-şərq küləyinin əvəzi olunacaq. Canub-şərq küləyi isti küləkdir və küləyin istiqaməti ən çox 7-12 metr saniyəyə qədər davam eləyəcək. Halbuki keçən həftələrdə bu sürət 18-20 metr saniyəyə qədər davam eləyirdi. Və ən sevdiyim xəbər nədir? Atmosfer təzyiqi nəhayət ki, 760 mm civə sütununa düşəcək. Keçən həftə 766 mm civə sütununda qalmışdı. Nisbi rütubət də yenə öz dərəcəsində, öz faizində davam eləyəcək. Belə sakit havalardan birində Naxçıvan Muxtar Respublikasında özünü göstərir. Belə ki, Naxçıvan Muxtar Respublikasında da bugün şərq küləyə əsəcək. Havanın temperaturu ən çox 28 dərəcəyə qədər isti olacaq. Eyni zamanda küləy isə 18 metr saniyəyə qədər yüksələcək. Hə, bir də Bakı və Abşeron yarımadası da daxil olmaqla bütün bölgələrdə bugün dumanlı hava üzünü göstərir. Amma Bakıda zəif duman olduğu halda bölgələrdə əsasən də dağlıq və dağətəyə ərazilərdə duman daha geniş miqyasda özünü göstərəcək. Ona görə də avtomobil idarə eləyərkən, əziz tamaşaçılar, buna mütləq diqqət yetirin. O ki, qaldı digər bölgələrimizə bildirmişdim ki, bütün bölgələrdə bugün sakitlikdir. Belə ki, həm şimal bölgəsi, həm yuxarı Qarabağ, Daşkəsən, Gədəbəy, Şərqi Zəngəzur, Zəngilan, Qubadlı, Kəlbəcər, Laçın, eyni zamanda Mərkəzi Aran bölgəsi, Cənub bölgəsi, bütün bölgələrimizdə bugün hava bəzi yerlərdə dumanlı gecə və səhər saatlarında. Havanın temperaturu ən çox 27-28 dərəcə, ən aşağı temperatur 20-22 dərəcədir. Dağlıq ərazilərdə isə biraz daha aşağıdır ki, bu da soyuq yerlər olduğuna görə özünü göstərir. Amma yenə də deyirəm, maraqlı bir haldır ki, nə dolu var, nə leysan var, nə də intensivləşən yağış var. İndi bu nə dərəcədə bizim üçün yaxşı bir hava şəraitidir? Təbii ki, bunu artıq bizim qonağımız da bildirdi. Psixologiyamıza, ümumiyyətlə sağlamlığımıza necə təsir eləyir? Amma bir də bu tərəfdən baxaq ki, hələ ki sentyabrın son günüdür. Hələ ki payızın biz yenə də ilk qədəmlərini yaşayırıq. Hələ qarşıda bizim 2 ayımız və sonra qış fəslimiz gəlir. Ona görə havaya tam həm inanmayaq, həm də inanaq. Nəyə görə? Çünki hava isti olsa da yenə də daxilində bir soyuqluq var. Ehtiyatlı olmaq mütləq ki lazımdır. Digər günlərdə isə bu havanın dərəcəsi yenə də dəyişikliyə uğraya bilər. Ona görə gözünüz, qulağınız həm sabahın xeyir Azərbaycanda, həm də hava xəbərlərində olsun. Hə, bir də onu qeyd edeyim ki, növbəti günlərdə biz bu havada olan dəyişiklikləri biraz daha dərindən araşdıracağıq ki, nəyə görə son illər may özünü noyabr, sentyabr özünü yay kimi aparır? Bunun əsas səbəbləri nələrdir? Mən isə hələ ki, bu yaxşı havanın dadını çıxarmaq üçün gedirəm. Sizlə sağollaşıram. Özünüzə yaxşı baxın. Ab havanız xoş olsun. Nuranə, təşəkkürlər. Bizə ətraflı şəkildə məlumat verdi. Havanın da təsiri altında getdi havadan zövq almağa.